Menstruasiya zamanı bu qidaları rasionunuzdan çıxarın. Xüsusi günlərdə qadın orqanizmi görə bilmədiyimiz dəyişikliklərə məruz qalır. Bu zaman baş verən sancılar ağrı və narahatlığa səbəb olur. Mütəxəssislərin sözlərinə görə menstrual ağrını qidalanma yolu ilə normaya salmaq mümkündür. İlkin olaraq mütəxəssislər kofe içməməyi məsləhət görür. Çünki bu qarında köp şişkinliyi yaradır və qan itkisini artırır. Kofeni müvəqqəti olaraq orqanizmə sakitləşdirici təsir göstərən bitki çayı ilə əvəz etmək daha yaxşıdır. Konservləşdirilmiş yeməklərin tərkibində çox miqdarda duz olduğundan bu qida qarın şişkinliyi və dözülməz ağrılara səbəb olur. Ekspertlər bildirir ki, belə günlərdə çox ədviyyatlı, xüsusilə də acı yeməklər yedikdə mədə qıcıqlanması, ishal və hətta ürək bulanma olur. Mütəxəssislər bu ərəfədə alkoqol qəbul etməməyə də məsləhət görüb, çünki spirtli içkilər baş ağrılarına və qarında şişkinliyin artmasına səbəb olur.